Salam, hər vaxtınız xeyir, hörmətli Cavan TV izləyiciləri. Qabağından yemək layihəsində 4-cü proqrama başlayıraq. Əhval-ruhiyyəmiz çox yaxşıdır. Çox. Koronavirusa, digər viruslara baxmayaraq bizdə hər şey yüksək səviyyədədir. Hamımız birlikdə karantindəyik. Belə gözəl apavamız var, çünki gözəl qonaqlarımız var. Əslində, əminəm ki, təqdimata ehtiyac yoxdur, amma formallığa uyğun olaraq mən onları sizə təqdim etməliyəm. Məndən sol tərəfdə olan komanda Eldar Qasımov və Nigar Cəmal Azərbaycana Eurovision-ı qazandıran bizim həm müğənnilərimiz. Mən də çağırmalıyam. Doğrudan da bizə çox xoş oldu. Həm teleaparıcılıqla məşğullar hazırda, amma əlbəttə ki, öz kariyerlarında da uğurlarının davamı hələ də gəlməkdədir. Xoş gördük sizi proqramımızda. Siz də xoş gördük. Və sağ tərəfdə teleaparıcımız, Azərbaycan televiziyasının səhər proqramından çox gözəl tanıdığımız Rəşad Mehdili. Və daha bir gözəl xanım iştirakçımız, Rəşadın komanda yoldaşı, həm aktrisada, həm teleaparıcıdır, başqa istiqamətlərdə fəaliyyəti var, Mehin Ümbətova. Xoş gəlmişsiniz. Niyə sol tərəfdən otuzdurdunuz, onları sağ tərəfdən? Çünki ürək tərəfindən otuzurdu bizi də. Ondan gözəl cavab olan bizi gəlmiş. Bizi də ciyər tərəfdən. Ciyər var olsun. Əsasən ki, ağ ciyər olmasın. Bu koronavirus ərəfəsində. Biraz qaydalar haqqında məlumat verin. İzləyicilərimiz bilir sizə müəyyən. Oyunun qaydalarından danışırıq. Deməli, suallar səslənəcək. Öncə buradan rəqəmləri götürürsünüz. Həmin rəqəmə uyğun mən sualı səsləndirəm, 30 saniyə vaxt verir bir komandaya. Amma həmin 30 saniyə ərzində rəqib komanda çaşdıra bilər. İstər fikrinizi yayındıra bilərsiniz, nə istəyirsiniz eləyin. Yəni, burada tam sərbəstsiniz, nəyə onlara baxırsınız, dedim ki, ancaq onlar bizi çaşdıracaqlar. Yox, ilk olaraq yəqin ki, siz çəkəcəksiniz rəqəmləri ona görə. Düz cavab versəz, rəqib komanda yiyir. Siz doğru cavab versəz, onlar yiyir, amma cavab verəməsəz, özünüz Yürək bəyənəcək yeməklərimizə yox, bizim paxlava çayının aşbazı Nicat hazırlayıb yeməkləri. Nicat, sağ ol. İndirə təşəkkürünüzü bildirin. Sağ ol, Nicat. Düşünəm ki, vaxt itirmədən başlaya bilərik, kim başlayır? Amma siz dediniz de izləyicilərimizə ki, o nə yeməklərdir içində? Yeməkləri hələ demirəm, amma bir-bir hamısını açıqlayacam. Bir-bir açıqlayacam, odur ki, artıq başlaya bilərik, amma kim başlayır? Bəli, komanda olaraq. Komanda olaraq. Qərar verin öz aramızda. Biz Azərbaycana qalibiyyət gətirən qrupanın sırası danıdır. Sağ ol, Mehdi. Sırası danıdır. Hər şey bilirsiniz. Loh, vallaha. İki. İkinci sual. Baxa, bizə yaraşmır bu rəqəm. İkinci yeməyi əvvəlcə göstərək, yəni Eldar və Nigar cavab verməsə, nə yeməli olacaqlar, cavab versələr də... Olur mu itirazı? Bu, qayısı ilə karamelin qarışığıdır. Baxın, dadlıdır. Yəni, pis deyil ki. Yəni, hələ bilmirsiniz, dadını bilmirsiniz ona görə yəni... Yəni, duzlu ola bilər. Şirin ola bilər, acı ola bilər, çox şirin ola bilər. Sən sıçandan qəşəng. Və ikinci sualımız... Eurovision-la bağlıdır. Bunu da qeyd edin. Hər halda hər kəs sizdən doğru cavab gözləyir. Pazı olacaq, pazı olacaq. İkinci sual. Heç vaxt Eurovision-da yarım final mərhələsində çıxışını dayandırmayan ölkələr hansılardır? Yəni, heç vaxt yarım finalda uduzmayıblar. Bax, bu ölkələr. İndi variantları deyil. Yəni, finala vəsə qazanıblar. Birbaşa gedirlər finala. Yox, yarın finalda iştirak edə bilərlər, amma uduzmayıblar, həmişə finala keçirlər. Variantlar. A. Rusiya, Ukrayna. Yox. B. Avstraliya, İzrail. C. Avstraliya, Ukrayna. D. İzrail, Rusiya. İndi biz onların başını qatmalıyıq. Avstraliya, Ukrayna. Bu, belə bir önəmli bir sual deyildir. Bu, cavabın bir sual. Rusiya, Ukrayna, Avstraliya, İsrail. Yəni, hansı ki UDU... Bu iki ölkə heç vaxt yarım finalda qalmıyor. Həmişə finala keçiblər. Və yaxud da birbaşa. Ukrayna, İsrail, Avstraliya. İsrail, Avstraliya. İsrail, həmişə finala... Yox, mən bilmirəm. Variantları bir də deyim. Rusiya, Ukrayna, Avstraliya, İsrail, Avstraliya, Ukrayna, İsrail, Rusiya. Vaxt bitdi. Yox, İsrail deyəsən, Dan International bizim vaxtımızda keçməyib finala deyəsən, Dan International. Keçir. Keçməyib. Deyəsən, Avstraliya, Ukraynadır. Ukrayna deyəsən, həmişə finala keçib, rəsəqə qazanmışlar. Yox, məncə onlar keçməyiblər.
Vaxtınız bitib. Vaxt bitib, cavab vermək lazımdır. Bəli. 30 saniyə vaxt verir. 30 saniyə vaxt verir. Gedib də gəlib də. Mən deyirəm Avstraliya İzraelsən. Avstraliya Ukrayna. Qərar verin və qərarınızı. Avstraliya Ukrayna. Başqaları heç yadında da deyil. Bəli, Avstraliya Ukrayna özün yeyəsən. Yeyəcəmdir, nə olsun? Son qərarınızı. Heç vaxt Eurovision'da yarım final mərhələsində çıxışını bəyəndirməyən ölkələr. Cavabınız? Avstraliya Ukrayna. Mən yeyirəm də. Cavab doğrudur. Avstraliya Ukrayna. Eurovision qalibləri doğru cavab verirlər və Rəşad və Mehin bu yeməyi yeməli. Mehindən qulluq edə bilərəm. Xeyr, xeyr, xeyr. Hər ikisi yeməli. Hər ikisi yeməli. Hər ikisi yeməli. Hərəyə bir dilim düşür. Hərəyə bir dilim. Çox həyəcanlı. Yəni bunu hətta aşbazımız fikirləşib buradan tutub yemək daha rahat olar məncə. Bir dəqiqə. Biz verilişin qaydalarını biraz çəki düzən verməliyik əslində. Xeyr, xeyr. Verilişin qaydaları tərtib olunur. Çünki uduzuruqsa yeməliyik biz bunu. Xeyr, xeyr. O udub mənimlə verir. Siz də cavab verəcəksiniz, mən sizə rəqibə yedizdirə bilərsiniz belə dedik. Çünki siz bizim çaxırıqlarımıza baxmayan biz öyrənməliyik. Bir dənə sal nə yemişdik bundan qabaq? Nigarın sıçan salatı. Səhətlə insan nədir? Öz verilmiş qaldırırsa məsələn başqa yer. Yarasası bu belə şeylər. Amma tam yemək lazımdır yəni, onu da demək. Nədir içində? Biz deyildi ama. Operatorumuz canlılar qoy, emosiyalar yaxından işləsin, canlılar özün bilirsin. Əslində. Şirindir ama həm də acıdım var indi, böyle nur içində. Yani pul biber yoksa nədir? Özel iz görüntülə, zor beş adım. Dural, bəsdir. Şirindir ama içi de çok acı. Oyunun qayda qanunu var. Tam olmasa da en azı yarısını yeməz. Yarısı yeməli, oyuna gələndə bilirdiniz hara gəlirsiniz. Hala mən də dadım. Sualların çətinliyi ilə bağlı, asanlığı ilə bağlı bir iradınız olsa, Əli Heydər buradadır, ondan yani söyüş de olabilir, yaxşı hoş sözler de olabilir. Əli Heydər de alıştırırım. Əli Heydər hansıdır burada? Əli Heydər oturub orada. Allah razı olsun, Əli Heydər. Rəqib komanda, onun içində nə var? Rəqib komanda əgər razıdırsa burada saxlaya bilərlər. Yoxsa da razı. Biz də sizə güzəşt eləyirik. Söz veririk. Niyə bir dadlı yeməklər qoymadınız, belə qoydunuz? Bura dadlı yemək olsaydı onun mənası olmazdı. Nə vurdu amma uduzdu. Avtomatik uduzdu. Bilsə də bilmirəm. Bilmirəm. Mən getdim. Yaxşı. Rəqib komanda razıdırsa. Biz onu zəhmət olmasa bitirməyin, vermirlər daha. Sizin növbəniz. Aa, biz seçirik. Siz sual seçirsiniz, bəli. Sizin üçün sual seçsiniz, ondan sonra... Çox həyəcanlı deyim. Dəhşət. Biz hamısını bunları yeməməliyik və belə bir qayda da var, bilirsiniz. Qabağımızdan yeməməliyik. Altı. Yəqin ki, altıdır, dokuz deyil. Altıdır, altıdır. Üç mü? Altıncı. Sənə verirəm. Bir altıncı qaba baxaq. 1, 2, 3, 4, 5, 6. Buranı silməzsiniz. Özü silməz. Tural yeməyə baxa bilərik. Rəşad dedi ya, Rəşad dedi. Yeməyə baxa bilərik. 3, 4, 5, 6. Bəli, yemək odur. Aaa, fəsəlidir. Nədir bu? Küküdü nədir bu? Bu adı humuslu yemək. Humus. Humusun üstündə böyle. Ama acılıdır. Uzatın fokusunu. İndidən deyəm, acılıdır. Siz onlara niyə humus ama... Yox, mən neyə bilərəm sizə? Yox, bu da sizə lazım. Bu da bilmək olmaz, bunu kim yiyecək? Yazıqlara sırası. Nə? Bunları yeməliyik biz, kardeş. Hiss edirəm ki, çox gərgin olacaq mübarizə. Bəncə də. Doğru cavabı başlayalım. Su elə, qardaş, xayiş elə. Gətir suyumuzu, rahat rahat yeməyiz. O bu. Altıncı sual səsləndirirəm Rəşad və Mehinə. Yəni, Mehin sevinəcək bu suala görə. Cavabını bilir. Çünki söhbət burada Mehinin müəlliməsindən gedir. Aha, hansı? Sən bilməlisən. Hansı müəllim? Götürün iyi xaricə. Sən bilməlisə, Xuraman Qasımova. Bəli, bəli, konservatoriyada müəllim. Konservatoriyada, sən də konservatoriyanı bitirdiyinə görə. Məktəbə başına, məktəb bunu yeməliyik. Amma bilmək olmaz. Keçən dəfə burada müəlliminin hansı filmdə çəkildiyini bilməyən iştirakçımız olub. Görəyincə olur. Mən müəllimimi çox sevirəm. Məhz bu filmdə Xuraman Qasımova Paçtalyon qız rolunu ifa edir. Telefonçu qız. Mən ki gözəl deyildim. Mən ki gözəl deyildim. Silinməyən izlər bir imkan verir. Mən ki gözəl deyildim. Xuraman Qasımova. Xuraman Qasımova. Mən ki gözəl deyildim. Bir dəqiqə, nə olur? Ha, söv, qoyma suallar deyim. Mən ki gözəl deyildim. B, zəng. Səsini mən izlər gələcəyin qurucuları. Əminəm, mən həmişə həmkarlarım əmin olmuşam. Mən ki gözəl deyildim. Alqışlayaq. Əminəm, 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 əminəm
Biz de bu sualın cevabını biliyoruz. Ne kadar yemeliyiz? Puşristi, şariki budim. Nuş olsun. Oy sındı. Kumusa şey şarik diye ne? Ortadı. Yumurtada mı? Oy oy oy. Ada 100 pes bir sene ne kadar sigar tıkladı. Aa içinde yumurta var. Hamısını yemeyebilirsin de. Yo yo. Niye yazıklı? Bizde bizde yiyici yok sonra. Bilincim bize. Yok şu da yemeliyim. Yeme. Alt alt niye çeyiz ne? Hızlı dip. Yok şu da. Hiç vermem kız. Çok hızlı. Ondan uş olsun. Yiyin ahıra gelir. Vallahi yiyeceğim. Bizde hemşe yemeğler böyle başlıyor. Daha sonra tab karışanda reaksiyonlar fayda olur. Esas oldu kabağından yiyin. Mendal yediye var, mendatları hisselemirəm. Ya bu psikoloji, yani təzik değil. Olabilir, olabilir. Yok, Eldar sadece tab hissiyatı yoktu. Ölüp. Kuz üstüme. Kuz üstüme, sırası fantazi. Eldar Zaligi. Это она сказала вообще-то. Что поддерживала? Come to me, давай. Come to me, благодарю. Come to me. Ver bir daha çubuk. Sen ne yenirsen? Bakıyorum dişlerime de. Kesin sen de bana. Şu, o kadar... Yatan dişlerine baksın da onu yemeyin. Şu, bittik dişlerine. Yaşı da. Nuş olsun. Hele ki hesap bir-birdi. Her iki komanda bir sola doğru cevap verip alkışlayak komandalarımıza. Ben de Eldar beni geldi. Sıçanı bize böyle sorular vermiyor Zeynep. Seri kadar su içeceğim. Sıfır. Sekiz. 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 Sekizinci yemek. Çok meraklı yemeğiydi. Abi bizim kapağımız oldu. Bu ne diye ne? Görüntüsü diyebilmem yakışıdı ama yemeğin adı Toyuk 65'ti. O nedir? Hindistanlıların yemeğiydi. Sen bu yaşam ne için? Niye 65? Niye 65? 65 de Hindistan yemeğiydi. Adı sırf belalı. Yani gün pomurun 65 yaşı 65 derecede yani. Bilirdim ben 65 lazım diyen de bilirdim ki neyse diyeceğim. Reşat da sıkarsın. 65 derecede bir şey ya gün. Ya da ki pomurun 65 kadar pişmeyeyim. Ben de. Pis bir şey almış. Akıra kadar pişmeyeyim 65. 65 derecede bir şey. Bence de her şey öyle. 9. sual. 8. 8. daha doğrusu özür dilerim. 8. sual. Yani. Suala seslendirin. Yüzme Amerika. Cənubi Amerika'da yerleşen bu şehir en yüksekte yerleşen paytaxt şehir sayılır. Sual aydındır. En yüksekte. En yüksekte yerleşen paytaxt şehir sayılır. Cənubi Amerika'daki şehirler arasında en yüksekte olan. A. Quito. B. Montevideo. C. La Paz de Brasilia. Bence siz La Paz eliyin pas. Quito, şey bize. Quito, Montevideo, La Paz, Brasilia. La Paz ansının hansırken. Bas Quito. Çok kömü eləmiyim de siz. Çünkü coğrafyadan artık biləcəyiz. Brezilya'nın kuzunu atıyor. Hissedim ki Brezilya sağ taraftadır ama sol tarafta andıdır. Ölçelerdir. Bilirim ki andıdır. Ölçelerdir. Ekvador, Uruguay, Bolivya, Brezilya. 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 Uruguay, ha. Vaxta çok az kalır. Ekvador da olabilir. Ekvador, Brezilya, Çili. Çili de olur. Yok, Çili yoktu. Brezilya. Quito, Montevideo, La Paz, Brezilya. Ölçeler de kömü eləyirəm. Ekvador, Uruguay, Bolivya ve Brezilya. Bir Bolivya ile Brezilya. Bolivya ile Brezilya. Bilmiyorum. Sen cevap. Bu defa sen cevap ver. Ama Brezilya değil. Çünkü Brezilya sağdadır, Bolivya da yukarıdadır diyorsun. Ya yukarıdadır Bolivya. Bolivya. Ladan Bolivya говорим. Sen bu. Ya. Lapas ni papas. Давайте. Montevideo olabilir. Sonuncu cevap. Bilmiyorum. Sonuncu cevap. Ben bilmiyorum desin. Sizden hoş olsun. 65'te olmağına doğru cevap da elə Lapas'dır. Alkışlayalım. Yaman kumadla. Yaman kumadla. 65. Buyurun. 65 dakika. Benim oyun yok diye hamı cevap verir. 65 dakika Reşad Mehin buyurun. Ama yani ben de etiraz edeceğim çünkü Eldar ve Nigar tam yediler yemeğlerini siz tadına bakın. Sen kayışırım komandalar arasındaki bir yemeğe kayışırım. Neymişim o, neymişim o. Sen müdahil eleme. Yediler gözlerdi. Ama ben de yedim ya tadına okusun. Sen götürdü. 60. 5. Yerine koyak zahmet olmasa rəqəmləri qarışdırmayalım. Böyle niye bir onun için de yani toyuq var, sonra ne var? Mehin yavaş yavaş desen məsləhət görmüyorum.
belə acıdır. Nə bilim. Ya acıdır ya da masala soğusu var. Yaxşı kişiləmək lazımdır. İndi hinduslar bakıyım. Bu hindistan yemək. Ləxam. 3 gün iyi verəcəksiniz. Tatlıdır. Hələ ki, yaxşı yerindən. Normal, normal. Yaxşı yerindən işləmişsiniz. Sen de sen, sen de sen, sen çok pis yerinde. Ahırıncı bırakmışımızı bağlayırız burada. Şey o da bəşdir. Orada da pi de var da, yoksa? Burada da pi de yemem. Aa, sen bu tarafını yemem sen diyorsan. Ha. Onun spetsi tarafını, o edvard tarafını. Üstüne bak, üstüne bak. Burası acıdır da, acı. Ben acı hoş göremezsin de. Hələ ki baxırıq. Dözümə yolar. Bəs sən necə? Hə, yox, pis. Olmur. Pis kimdə? Dözümlüdür. Hələm var. Bu başa salmaq lazımdır ki, bu yerin aşbazı bizim üçün xüsusən budur pişirir. Yoxsa gəlməyəcək. Ya, bu yerin aşbazı belədir. Yox, buranın yeməkləri dadlı olur ama sizin üçün oyuna göre belə pişirir. Bu dəfə özləri hesab edeyim. İndi növbə kimdədir? Rəşad və Mehində. Buyurun. Ya Allah. Bu dəfə sən seçirsən. Molodesin. Mən sürəkdən buyurun. Lapaz Boliviyadır. Dada Boliviyadır. Haa, əslində, çətin sualı idi, asan sual deyildi, yəni birinci sual. Yəni, bizim orada qastrolarımız olmalı idi, amma koronavirusa görəyiz. Çox hamısı datdı deyə sizdə. Niyə eyni formadadır hər şey? Əslində, bunu bir dişləmlə hamısına yemək lazımdır, sadəcə indi sizə güzəşt edirik. Bir dişləm, bu ağza girməz olsun, bir dişləmə. Niyə? Ağız necə olmalıdır ki? Kral. Sualı səsləndirək, bu yeməyin adı kartof lülədir. Amma sualımız əslində Eldar və Nigərə daha yaxındır, çünki yenə də Yevlar rejimdən bağlıdır və siz cavab verməlisiniz. Ağzım edirsiniz. Amma siz izləyirsiniz, mən bilən Yevlar rejim. İzləyirik, bəli. Yalandır. Eurovision'da en çok hansı ülke galip gelir? A. İsveç, B. İrlandiya, C. Böyük Britanya, D. Rusya. Yok, Rusya yok, dəqiq. Aslında mani olmaz. Variantlar zahmet olmasa tekrar edelim. Variantlar. A. İsveç, B. İrlandiya, C. Böyük Britanya, D. Rusya. İsveç, İrlandiya. Çünkü İsveç'in galiba... İsveç'e yok, İsveç. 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 İrlandiya, Büyük Britanya, Rusya. İsveç. İsveç. Son cevabınızda. Başka cevabım da yoktu onu size. Doğru cevap İrlandiya. A ya kan İrlandiya, sizi говорidim. Doğru cevap İrlandiya'ydı. Ya ben pravdu говорила. Ey devam. Mən də bilirdim. Alqışlayam, çünki Eldar və Nigar bundan yeməyəcəklər, amma rəqib səs cavab verir. Olur. Və bu da bilirdim. Onu dedilər, pisləm. Məmnuniyyətlə, özür. Biz səhnəyə buraxmırdılar, əgər biz bu zatları bilməsəydik. Biz səhnəyə buraxmırdılar. Tarixçəni bilməliydik, mütləq. Yaşad, bu şeyliyin, məhirliyin ki... Böyük qabı neyirsən ki, rahat gedir. Balacı balacı yemeyler. Prosto biz de ucuzmak istiyoruz çünkü çok tatlı görsünüz. Bəli. Biz yiyip içirik əslində. Bizim əməliyyat edirik yemek üstündə. Yemek çok iyi kədər. Ye kəpər. Bu kartofdur da. Bu ne? Bu ne? Bu gece acıdır. Kartof küküsü. Çok acıdır. Bu... Kızın kesindeki yaş ilk kız yaz geldi. Lüle ablanır yemek ama acıdır Eşan. Tatlı da ama çok acı. Şimdiden... Neyin bir sesi? Böyle ele. Ses burada tatlı ses. Tanış mesela. Burnuvu tut burnuvu. Kolay mı bunu çekeyim? Ne zahmet olmuş. Nasıl verer bizde? Növbe Rəşad gilleri buyurun. Mehin artık dadına bakıp. Ben de Rəşad çekeyim. Çok möhteşem. Canda çok kayış edirəm. Rəşad Mehdilinin yakından emosiyon lazım. Tanış olsun. Mehdil edirəm. Yo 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 yo. Olmaz. Ameliyat edelim. Üstün temizleri acı yerini temizleyin. Normal yeginden. Oydu, o çoxdur. Rəşadın nitki tutuldu. Yox, yeginən. Onu udmalısın, klinik udmalısın. Sən tökmə oranı. Sən neyin edəməsin? Sabah yuhur söz ol.
Bizim növbəmiz gəldi. Şimdi o candardır. Operator candardır. Siz yaşad elə sağdı. Ay, bunun elə tuvaleti var, dostlar. Şəkər masalı. Ondan qabaq biz bölümü işləyəcəyik. Ya da bir şişə olive koymaslı içmək lazım. Size ne virus təsir eləyə bilər bu böyle acıdan sonra? Ne var insana öldü getdi olsun. Çok şey öləcək. Növbə Eldar Bey'in gəldi. Davay, tut girən. Hələ ki, əla gedir Eldar Bey'in gəldi. Çünki 2-1 de hesab. 2-1 ələcəsiz qarib gəlsin. Uçsaq ne kadar pul verirlər burada? Burası açmıyordur məni. Hamısını getirirsən sən evə. Obyekt sizindir. 4. Qapını ört. Ört. Aa, sen... Suxarik. Suxarik. Mekanizmə görürsün. Qatlet. Rəngi nədir bu? Bu... Doğru demeyin ki, bu ciğərdir də. Qoy demeyim necədir. Can ətidir, amma demeyim necədir. Demeyin, onsuz da... Qara ət. Yiyəndə biləcəksiniz. Onsuz da yiyəndə dilimiz biləcək. Pişməmiş. Yiyəndə biləcəksiniz. Və 4. sual. Yine de ince sənətlə bağlıdır. Dəhşət. Bizim ince sənətlə heç əlaqəmiz də yoxdur. Amma rəsmlə bağlıdır. Ooo, şoxucu. Şoxucu, dəvinç. Picasso'nun hansı rəsm əsəri 1937-ci ildə dağıdılmış şəhərə həsr edilib? Çox asan. 37-ci ildə. Picasso'nun hansı rəsm əsəri 1937-ci ildə dağıdılmış şəhərə həsr edilib? Kritizmə qədər represiya. A. Ağlayan qadın. B. Yuxu. C. 3 musiqiçi. D. Gernika. Gernika. Məncə də 3 musiqiçi olsun, bilmirəm. Həqiqətən. Siz mani ola bilərsiniz yəni 30 saniyə. Mani ola da bilərsiniz, olmaya da bilərsiniz. Çünki biz 30 da cavabları. Ağlayan qadın, 3 musiqiçi, yuxu və yuxu. Nə olub ona? Ağlayan qadın, yuxu. 37-də nə olub ona? Picasso'nun hansı rəsm əsəri 1937-ci ildə dağıdılmış şəhərə həsr edilib. Aa, dağıdılmış. Dağıdılmış şəhərə həsr edilib. Ağlayan qadın, yuxu, 3 musiqiçi, Gernika. Bu əsərin adıdır. 3 musiqiçi olsun. 3 musiqiçi. 3 musiqiçi. İri ağlayan. Ya da hem belki dördünden biri. 3 musiqiçi olsun getsin de. 3 musiqiçi ladna. O da cavabı. Ağlayan qadın. Əsərin adı Gernika idi. Gernika olsun. Ağlayan komanda. Ağlayan Gernika. O qara ətdən verin mənə də. Gernika nə deməkdir ümumiyyətlə? Əsərin adı idi. Əsərin adı budur. Biz nə bilək. Picasso'nun özünü tapmışam. Mən də dedim bu Gernika nəsə çox belə. Amma az-az yemək. Nədə onun içində? Özümüz deyə. Normal hissə yemək lazım. Onun toku düzdür bu. Kstati də, bu görüntünü əbədiləşdirmək lazımdır. Bəli. Niyə? Hiss elədim də o, axır ki hiss elədim də o. Düzdür də var. Allergiya da getdi. O da suyu içəcək. Arada bir günahsız insan qalır. Ну как, Нигер? Дузду. Нигер biraz yemeye lazımdı. Yok hayır şeyden bir yiyeyim. Serden gitmiştik. Yemediğiniz yemeğe kalmıyor. Yemeğin. Yemeğini yerler diyorlar. Yemeğinin payını yerler. Aa diyorlar duz özünü hopturur şey. Karonanı. İrini, karonanı bilmem ne. Hamza çıkacak. İrin ne diyor? Efirde düğütten yer kalmayacak. Siz de hiç bir soru söyleme olar. Olar olar tablim mi? Emot salardı bunlar. Ciddi kabul edemeyiz. El hamısı ciddi kabul edemeyiz. Ona göre de Cemal... Diyorum ki səhərə qədər bir vedrə su içəcək. Həkimlər deyir ki karbonat çıxardı. Razısız Nigarın bu qədər yeməyinə? Yox, deyiləm. Qəlbi sürətdə razı. Qəlbanlıq eləmə, bizə qarşı da olacaq. Bu cür antikomarizatorlar. Evdə tək qalıram, heç kəs pişirməyəm. Bunun hamısı basıram, hə? Buna bax, duz deyil üstündə. Mən də deyirəm, suxar ikəm. Buna baxmayaraq, hesab 2-1, Eldar və Nigarın xeyrinə və alqışlayıraq hələ ki. Alqışlanmıq. Hələ ki. Biz alqışlanmıq. Hələ ki, məqlub durumdasınız, növbə sizlədir. Necə, biz haqqı uduzduq burda? Hələ, sən mənim 2 suala siz doğru cavab vermişsiniz, 1 suala rəqiq qalmadı. 2-1 uduzdur sizə rəqiq. Burası qara günündədirlər. Nə vaxt bitəcək bu? 9.
O 9'du. Niye 9'dur? Ya 6 seçim ya 9. Bayağı 6'ydı, indi 9'du. Aa, böyle ayrırsın. Çünkü o biliyor ki... Yeni mevzu geldim. Yok ama bu aslında böyle mentikli ve düzgün değil. 1, 2, 3, 4, 5, 6, 6, 9, 9, 6. Bu da hele oradadır. 9'un yeni oradadır mehin. Bu da bu. Yeni, yeni, 7, 8. Ooo, ne geçen. Nerede bu? Ne geçen. İndi Allah bilir onun içinde neler var. Böyle belli şopada. İçinde ne var? Apararlar. Şimdi bize göre çünkü sen şerbe seriyi saat 8.30'da bakmışsın. Bakmıyorum. Bundan sonra durup bakmak lazım. Bizde pereşki de var, hıyar pomidor ve her şey var. Böyle bu tuz tadı kaldı damarda. Bu pereşki de pereşki olmalı. Bildiğimiz pereşki de ama... Eydar! Yaxşı peraşkıdır. Yani hele böyle apav olmuyor. Bırak ama sen ya. Elbette ki. Ne bileyim normal insanlar Cemal. Bu verilişten sonra bir şey o. Bu sondu. Cemal da coşa geldi. Bak bakalım. Yaxşı proyekti. Məhz bu Azərbaycan kino filmini Bakının foto albomu adlandırırlar. A. Ölsən bağışda. B. Gün keçdi. Əhməd S. 7 oğul sərəm. D. Təxminə. 30 saniyə getdi. Təxminə gün keçdi. Mənim niyəsə gün keçdi. Ağılma daha belə. Bilirsən sən bilməlisən. Yaxşı kadrlarla gözümün önünə daha çox gün keçdi. Hələ var. Bakı gün keçdi. Ölsən bağışda. Yəqin xatırlayırsınız ölsən bağışda. Bilirəm. Yəqin mən hər kadrını xatırlayıram. Fəxrəddin Monopolu. Onun sırası yox. Əsaslar olsun ki dostlar, amma hər iki Davayçı gün keçdi. Olmasın bu olsun deyilsin. Olmasın bu olsun. Olmasın. Ölsən bağışda gün keçdi. 7 oğul sərəm təxminə. Gün keçdi. Vaxt bitdi. Bəsdi zavur. Tələsmə zavur. Təxminə də təxminə zavur. Orada da Bakı, orada Bakını göstərirlər. Bir dənə mövzu yoxdur ki, fırlanmasın da. Orada Bakı deyirəm. Tam topul fırladır. Kərar dəniz qıraqları və başqa Peter'ı səhv etmirəm. Təxminə də. Bakı o qədər də çox Tələsin. O da yatağı göstərirlər ancaq. Spartak idi de deyəsin. Belki işte geçti der, kitap verici gün keçdi. Vaxt getdi, bitti de. Gün keçdi. Bəli. Gün keçdi, bəli. Və bu düzdür. Cavabınız doğrudur, ey gəfəndə almışlar. Sağlar. Aslında digər filmlərə baxanda dərhal göz qabağına gəlir və gün keçdi. Gəl. Hansını seçirsən? Biləndən ya biləndən. Mənim yək. Mamuşki. Olar mı bunu paylaşmayayım hiç? Ben niye kesirsin? Niye kesirsin? Görün. Demedilerim sırası bitti. Kesir mi çıkılmış? Oh, ter basım ama ben sen. Bu ardarda karşı taraf biber. Bile bile biber salıbları içinde ben. Bu da nece ailede dedim nasıl içinden çıkıyor? Tales mi Hilda? İnfak. Çok osturdu da. Çok osturdu ya. Medmin git. Ağır da canım. Ay kızlar oğlanlar çok osturdu. Çünkü bu proyektiydi. Ya dördüncü de bağlanır. Ya dördüncü de. Siz yine bir 24. de görüşürüz. Ne oldu? Ne ölsün? Laf böyle. Vaziyet böyle geldi. Bu da bak ya. Laf böyle acıdı. Biberdi. Ya da acı biberdi de. Peraş kesin acı biberdi. Karın acı. Mikroplarımız öldü. Hiç çok sağ olun. Gerçekten Tural. Buyur. Karına gitti. Biz koruyorduk işte açılarımız. Eller yiyirsen he, bunun sonrasını fikir et. Koçur. Bilmem de zeytun yağının karışımı şurasını geçirirsen, hiç geçir. Mesele hell olur. Elbette abi. Terbiyesiz. Ya da burası geçmiyorsan 3 gün. Korkudan. Ki ağrıdı. Yəqin işe gitmirsən de. Ya da hala. Bir şişem. Növbə sizdədir. Hesab 2-2'dir. Bərabərlik davam edir. Abi çalışır. Yavaş yavaş. Və
proqramımızın sonuna çatırıq. Yetdi. Nigar, sən uzmalısın bu sualı. Yetdi. Niyə Nigar? Çünki Nigarın ən sevdiyi rəqəm. Görək. Nigara uğur gətirəcək ya yox. Yetdinci yemək. O da toyuqdur. Bu niyə belə rənglərdir? Bu nə rənglərdir? Kari toyuq. Deneyin adı. Bravo, hazırlanıyor. Zəhmət olmaz. Bir dənə su süzəyə almıyor. Elə ondan sonra gedib pasodanı yuvacağım. Atrabatvit nə? Mən əvvəldən nə demişəm? Bütün proqram pipi. Yox. Bu da 7-ci sual. Sən bunu bağla ki nə? İyi gəlir. Bunu aç ki nə? İyi geçsin. Yoxsa baxım da niyə edirsin? Ya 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 ya. Çox sələqətsizdir də vay, bir yer. 7-ci sualımız belədir. Kimə verirsiniz? Bizə, onlar sizə. Aha. Hesab 2-2-dir və hesabda önə keçə bilərsiniz. 3-2 eləyə bilərsiniz. Təbii ki, keçməyəcəksiniz amma. Əgər siz gün keçdiyindən sual versəz, bir dənə heç vaxt keçməyəcəksiniz. Deməli, Remarkın hansı romanının personajı deyir ki, ən gözəl şəhər insanın xoşbəxt olduğu şəhərdir. Burada romanı tapmaq lazımdır. Həmin romandan olan personaj bu sözü deyir. A. Üç yoldaş, B. Yazını sev, C. Qərb cəbhəsində yenilik yoxdur, D. Lissabonda gecə. Olar Rusya bu adlarını deyəsiniz. Tri tavarişa, что дальше? Lissabonya, что да нет. Уже дословно. Lissabonda gecə. A. Ночь в Lissabonya. Да, дальше. Qərb cəbhəsində yenilik yoxdur. Нет новостей из западного фронта. И... Yazını sev. Onu bilmirəm Rusçanı. Bir lübi pismi. Yazını. Ya, bir nəyə tri tavarişi olacaq? Yazı yoxsa yazını? Yazı sev. Yazını sev tabii. Yazını sev də. Tərcümənin nə mənası var axı? O səhv bir pis nədir? Bilmirsiniz, bax bitdi, xahiş edirəm nuş eləyin, davayçı. Məncə tri tavarişdir, amma dəqiq bilmirəm. Bu üç qar o yolda. O çox adam sevir. Sən yazını sevirsən. Yoldaş, yazını sev. Qərb cəbhəsində yeniliyi yoxdur. Sizdə Lissabonda gecə. Lissabonda gecə. Nə? Nə düşünürsünüz? Aha, davayçı üç yoldaş. Üç yoldaş olsun. Son cavabınızı. Ayaqlar oxuma ehtiyacı. Yazını sev. Seç. Yazını sev. Sonra al, bax çoxdan qutarıb. Sən bu qədər güzəşt eləməməlisən. Üç yoldaş. Nigar az qala tapmışdı. Yüç, ötət, yazını sev. Lissabonda gecə. Bu çox sadədir. Kim odan uş elində? Bu çox sadədir. Nə oldu? 2-2-yə davam edirik də, düzdür? 2-2-yə davam edirik. Hələ 2-2-2 deyəsəm. Baxa görək. Və son 2 sual qalıb. Əgər bərabərlik qeydə alınsa, indidən deyirəm. Hamısını yeyirik. Desert sual və desert gələcək. Yox, gəlməyəcək. Eldar, iyilənəcəksin. Bərabərlik olsa. Nə? İyilənəcəksin konkret sabah. Sabah çəkilişə gəlmə, də nigər taqa. Sabah çəkilişə gəlmə. Sabah dəridən mi gələcək? Bu nədir? Doktor ya. Ən çox sibamla. Öyle məndə də yox. Hələ ki dadlı. Ha, içində nə var ki? Curry. Bəs bu nədir? Curry-dir bu. Nə bilmirəm. Siz bizə acılını verə bilərsiniz. Mən böyüməm də tam sizə tərəfəsi. Kaprik kuseti və Gürcüstanın nəsə var. Duzunu, duzdan zəhərləmir. Həyatımda belə sevməmişəm. Bu deyəsən normal. Sevməmişəm də o zaman, hiç sevmirəm də. Bu ana çox qəşəng yeyir. Çox yeməyin də, niyə hamısını yeməyin? Amma əslində mən yəni Eldara baxanda mənə elə gəlir ki, hər şey rahat yeyə bilər. Yəni Eldar üçün ümumiyyətlə. Mənim adam həmişə deyir ki, sənin ağzın dayanmır. Ya yeyir, ya oxuyur. Ya. Ən əsası yorulmur. Ən əsası. Nə deyir, bəs ondan gəlir? Mən gedim. Belə güzəl. Avropa səhəri cəmatıq da. O da onu ən əsas eləyir, ona görə. Asasin. Sö, mən seçirəm rəqəm. Bu hissəsi normaldir. Allahım, sən özün sağ çıxan bizim proyekt. 5-ci yemək, 5-ci sual. My last project. Class project. Həm gəsən qızdırmam qalıqda. Mən bu yemək. Niyə nə yedir? Rənginə bağlı. Nə olmaz eləmək istəyirsiniz? Ətəş da küftə. Ətə qoğul. Nigar lazım deyil. Siz bizim başımıza nə oyun açırsınız? Siz nəyisiniz?
sual siz yazmışsınız. Aşbaz həmişə yeməkləri qoyub qaçır evə, bilir ki, axtarıb tapılmaq sonra ona mən görə. Mən elə bilirəm, mən də qanlı-qanlı baxıram ona. O sualları tərtib edəm. Onda yerə də qanlı-qanlı baxıram. Zəhmət olmasa yox, zəhləm olmasa aşbazı çağırar bizlər. Zəhləm olmasa. Qoy bu dəfə deyim. Cavab verə bilməsəz, nə yiyəcəksiniz? Nə? Zəncəfilli dana eti. Normal. Zəncəfil və zəncəfil, yəni o qədər zəncəfil qoyublar ki, az deyil yəni. Bu da, bunu bağlayırsan, əbi yox, əbi. Azdır, qazdır, nədir bu? 5-ci sual. Dana eti ilə üstündədir. Adriatik dənizinin sahilində San Marino yaxınlığında yerləşən bu kurortun aeroportu Federico Fellini'nin adını daşıyır. A. Split, B. Ancona, C. Rimini, D. Venezia. Mən bir şey bilmirəm. Necə buldu sizə? Venezia'nın Split şəhəri. Bu kurortun aeroportu Fellini'nin adını daşıyır. Amma Adriatik dənizin sahilində San Marino yaxınlığında. A. San Marino İtalyalı. Split olmasa variantları təkrar. Split, Ancona, Rimini, Venezia. Hiç mani olmur dostlar. Çünkü özler de bilmirler. Mani olmaya da ihtiyacım yok. Ben kömür edeyim ya. Venezia. Bak bitti. Venezia'nın Ancona şey. Venezia. Federico Fellini'nin hayat yolda. Tekrar edebilirsiniz. Sonuncu da. Federico Fellini. Siz ama göz elenmeyin ona. Federico Fellini kimiydi? Rejissor. Çok tanınmış rejissor. Bildik de yani. Başa düştüm. Julieta Mazzini'nin hayat yoldaşı. Hadi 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 ne olsun. Yaşat Mehdi'liğe Faik Ağayev. Yani o kömeği elemeysin ya. Peki Faik Ağayev de soruştu. Peki Faik Ağayev'in soruştuk. Halk artistimiz ses gönderdi. Julieta Mazzini buraya kuşun adı. Aa vaktimiz bitti ben başım karıştı. Cevaplar. Sonuncu dəfə cavabları deyirəm. Variantları. Variantlar daha doğrusu. Split, Ancona, Rimini, Venezia. Я помогаю просто. Rimini? Знаменитый режиссёр итальянский, самый крутой режиссёр того времени. Федерико Феллини, да? Да. Его именем названо аэропорт. И что? Ну, он же не может так больше. Давай, чем там? Cevap, cevap. Split, Ancona, Rimini, Venezia. Давай Rimini. Rimini. En azından... Его только в Италии могли. Его только в Италии могли назвать. Вахт кедир. Это все Италия, да? Вахт кедир. Razılaşın bir cevap. İkiniz razılaşın son cevabı deyin. Yaxşı deyildi. Mənim payımı yiyecekse... Son cevap yok olmaz. Son cevap ne deyin? Mən bilmirəm bu sualın cevabını, ona göre mən demiyorum. Federico Fellini Rimini şəhərində doğulmuşdu. Ona görə də Mehinin cavabı doğru idi əslində. Mən demişdim. Rəşad. Onda sən... Yeni, bax. Buydu, buydu. Bu zəncə təşəkkür edirəm. Biri zəncəfirli, bax görünəcəm. Ye, ye, qozludur, qozludur. Bu qədər zəncəfirli var. Zəncəfirin iyi birisi necə vurur? Qozlu deyil olmalı. Zəncəfirlə deyil. İyi vurur. Ama mühim, o oyda çişləmək olmaz, normal çişləmək lazım. O smalik var ya Instagram'da. Da, точно, точно, кстати. Tamamı bildi ben. Ha, da, da, точно. O niye inlendi? Ana smelı. Сразу раз. Eşti. Bu hayatta o kadar bu smalik yemişik ki indi böyle bir şey demiş. Smalik yani. İyiləsi deyil. Zəncəfirlə həmişə Nigar çıxart ginən. Bu da ki gözlər, Nigar çıxart, gözlər, gözlər. Mən çıxartım. Düzdür, düzdür. Onlar... Hələ ki sona iki sual qalıb və növbə... Üç. Üç bu qaradan. Qarabaşaq. Üçüncü yemək bu qovurmadır. Qovurma nədir? Amma necə qovurmadır? Pi yoxdur əsas məsələ. Hələ biri nə ilə qovurublar. Üzümlə də bax, kişmişlə qovurma. Necə qovurma olduğunu... Siz yiyəndə biləcəyik. Abrata göstərirlər, rahat olmayın. Canlılar yəni ki, yeməyin içindədir. Çox gözəldir. Sual. Atlatmasa biz yiyirik, niyəsə? 20-ci əsrin haradasa əvvəlinə aiddir bu sual. 1918-1924-cü illərdə bu şəhər Türkistan Muxtar SSR-in paytaxtı olub. Bu hal idi bu şəhər.
A. Daşkent. B. Aşgabat. C. Bişkek. D. Almata. Jıldırbin. Jıldırbin cevap düzdür. Türkistan. Türkistan Muhtar SSR'in paytaxtı oldu. Türkistan tipi Türkmenistan. Türkistan Türkistan mı bir şey? Türkistan Avtonom Respublika belediyesi tərcüməsi. O harda yerləşirdi? Niyə bilirsiniz? Özbəkistan, Uzbekistan, Türkmenistan. Variantları deyəndə yəqin ki biləcəksiniz. Türkistan, Türkistan, yəni türk dilli dövlətlərin daxil olduğu bir muxtar. Hə də onu başa düşürəm. Oranın paytaxtı əsas oldu ki 1918-1924-cü illərdə harıldı. Bu Первой мировой войны. Да. Yani bir muhtariyet kazanmışlar. Ve variantlar. Daşkent, Aşgabat, Bişkek, Almata. Hesabı öne keçebilirsiniz. Hesap 2-2'de. Türkistan, Türkistan da başka bir şey ama Türkmenistan'ın Türkmenistan'ın bura yani ki sualda Türkmenistan sözü yok. Yok başa düşdüm. Yoksa ben bilmiyorum Türkistan harada yerleşir. Bak bitti de ben böyle başa düşürüm. Türkistan diyen de Türk dilli devletleri. Umumi hemen region. Bişkek, Astana. Daşkent, Aşgabat, Bişkek, Almata. Raşgabat. Almata, Bişkek, кто там еще? Daşkent. Almata. Aşgabat, Bişkek, Almata. Bilmiyorum, belki Almata. Harada olmasan onu denedin, yoldadırsın. Almata olsun. Şurada, Turalı kutardı. Bak bitti, başka cevap. Bilmiyorum ben, Almata Kazakistan'dı. Bişkek, işte o. Daşkent, Aşgabat, Bişkek, Almata. Devam et Aşgabat. Məni ağıllı bir sayan bilən mənim izləyicilərimdən. Özbəkistan, Türkmenistan, Qırğızistan, Qazaxistan. Yaş jıldır bir xəyalım. Cavabınız. Ya Aşgabat ya Almata olar. Это были либо узбеки, либо казахи. Другие. Я сейчас за ясы. Хайш edirəm. Tural. A. Daşkent. Daşkent. B. Aşgabat. Daşkent, Daşkent. 1918-1924-cü illərdə bu şəhər Türkistan Muhtar SSR'in payı. Almata не могла не. Cavab Daşkent deyil. Я сказала тебе, вы узбеки или казахи. Кушайте, где это черное мясо? Молодцы. Yes. Yani acılardan sonra bu əla gedəcək. Gireceği gidecek. Bu içinde ne var ki? Stop. İçinde ne var ki? Ana хорошо пробует, да? Сладкое, наверное. Это ад. Рашад hiç vaq özü birinci dadına baxma. Yəni mütləq bizim izimizə. Bana travi kinder kakoy. Rashad hatırlayır bu. O gözdür ki birinci də zəhərlənsin. Gentleman kakoy. Yaman yersən ha. Şirindir? Üstü. Üstü. Ət bu qədər şirin necə yaxşı ola bilər Rashad? Hələ bir kifayət ki. Bunu da bana yemişdim, məsələn yadımda deyil. Ya tayların da yeməkləri şirin olundu. Ya rəsa şirin olundu. Bəsdir. 3-2. Bəsdir, razısınız. Okey, ən əsası biz uduruq. Amma indi hesab bərabərləşə bilər. Hadi, axırıncı. Sonuncu sual bu. 10-cu və 10-cu sualdı, 10-cu yeməkdir. Almadı, təqdə niyə bula? Türkmenistan. 10. 10-cu yemək mehin, sən yaxınsan, rəhmət olmasa. 10-cu yeməyimiz. Canlar da əmin yeməyini nümayiş etməsin. Nədir o? Çox zəhmət edir görürüz. Toyuq rol. O, geçen. İndi acılıdır. Toyuğun harasıdır böyle soruşmalar bulması? Dərisi. En geçen yerisi. Dərisidir deyəsən. Sallanır. Yine de filmlerle bağlıdır. Üstünlüyünüz var ki, yani Mehin Azərbaycan filmlerini izlemek bile bilər. Bilə bilər. Bu filmlerden hansı Rasim Ocaqovun filmi değil? Terminator. Park. Düzgün cevap da size. A ne? A. Park. B. Ölsem Bağışla. C. Ad Günü. D. Beyin Uğurlanması. Ölsem Bağışla. Marika Kanikus kazandı. 30 saniye. Baktınız ne diyor ya? Bu Ölsem Bağışla hansı Rasim Ocaroğlu'nun filmi değil. Park. Değil. Ölsem Bağışla. Ad Günü. Beyin Uğurlanması. Aa, 30 saniye geçti. Geçti artık. Dostlar. Farkı da işin içinden bir şey ne istiyorsan? Ben de. Fark eyvah film. Fark yüz kötü yılda sonra. Tam tak olik ya diyet ya mal çubuk. Ben prosto susuram. İfrit yalikten susuram böyle. Ona göre... Başkalarında ki ölsem bağışlar. Ama cevabı bilen bilir. Turo bir de zahmet olması tekrarla. Fark, ölsem bağışta. Ad günü. Ölmesen bağışlama. Beyin uğraması. Hansı Rasim Ocaqovun filmi değil. Ölsem bağışta. Ben oranması gibi olur Rasim Ocaqov. Sen bağışla. Değil de aktörüsü adına ne diyeyim? Sen bağışla dedi baş
образдарым. Нет, не Зёда, так. Нечестно, это не режиссёр. Клянусь. Ölsem bağışta. Cavab ölsem bağışta da. Evet, tekrar ne zaman olmasa. Park ölsem bağışta. Ad günü beyin uğranması. Bu sondur. 2 saniye vaxtınız var. Bəli, bə. Cavab verə bilsər. Uşaqlar, ölsəm məni bağışlayın. Bəyin uğranması kimi bilir? Ölsəm bağışla. Biləm, ölsəm bağışla. Cavabı qəbul edirəm. Ala. Park, ölsəm bağışla. Ad günü. Hamısı Rasim Ozaqovun. Kimi senarisi əsasındaydı. Samolyotda baxmışam. Bəyin uğurlanmasının filminin rejissoru Rasim Ozaqov deyil. Və bu isə o deməkdir ki... Bizdən Rəşad gedir axıra kimi. Gül dipkəyini qus. Axıra kimi gedir. Qus, gül dipkəyini qus. Peyin olacaq. Mənim növbə səndə. Aa, mən yerəm. Mən yeməyəcəm. Mənim həmkarım bu vəziyyətə düşdüsə mən onu yeməyəcəm. Qaydası belədir. Oyunun qaydası qanunu var. Mütləq və mütləq. Əziz, suyu yemək. Xoçuş, istəyirsən yemə, qlatay. Sıraz. Belə. Sıraz qlatay. Bu, vəbşə toyuqum var. Biraz bəst mənə. Sənə şəhətə nəyəsə bir şey var. Şəhətə bəniyəyət. Fu. Çirklənmiş nasqilərdən eləyib, deyəsəm. Aşıqlı oyuqda da vəbşə. Nədir bu? Yəni, bunlar qoxudu ki, ziyər, miyər. On qoy dadını olaraq basa çağıra. Var ki, toyuğun popkasını var. Rikar bazıq, aşkı. Amma mehin çox az idi, yəni məncə. Aşk bazıq çağıra. Aşkısa dolduram. O nədir bu bir şey? O nədir mədlə? Toyuq roldu. O roldu. Sadəcə toyuqdu. Ən asası. Rəşad acıdır. Yox, Rəşad dinən, dinən. Onun içində nə var idi ki? Mən axıcaq mısın? Onun içində gələn nə isə var. Nəsə, ədvalar var içində. Hansı ki, onların həm iyi və dadı sərt. Bizim aşbazımız ümumiyyətlə bu. Onlar onu çağıra. Əlbəttə olar. Biz ona şəxsən təşəkkür edirik. Çağır onu zəhmət. Onlar gəlir. Biz meydançasına çağırın. Datsın da. Bir dənə zəhmət olmasa, Necat aşbazımızı çağırın. Aşbazımız da gəldi. Alqışlayırıq aşbazımızı. Mən alqışlayıram, mən əzətləyirəm. Gəl zəhmət olmasa. Zəhmət olmasa. Bizim ən başqasını, kişkin hamısını yedin. Bu da aşbazı. Mənə maraqlıdır bilsiniz. Yəni, o axırda nəsə yiyib, o deyir, içində iyi verir. Toyuq rolun içində nə var? Onun içində nə qoymasınız? Onda siz zəhmət olmasa, bunun dadına bax. Ha, bu da aşbazımız. Bravo! Aşbaz mənə var, Allah olsun. Çox sağ olun. Belə hazırlayanda nəyini bunu hazırlayırsan? Yox. Mən də aşbaz ola bilərəm, hamısını yedim. Bəxtdən danış izə bilirəm. Hamısı içində yeməli şeylərdir. Hamısının içində yeməli şeylərdir. İçindəki acı, imbir, meyvələn şeylərdir. Zəncəfildir. Onun da içində zəncəfli var. Sağ ol, bizdə də var. Başqa sualınız varsa, çox sağ olun. Çox sağ olun. Çox sağ olun ki, belə yeməklər pişirdiniz ki, bunlara az qalıb qoysunuz. Mikroblarımız öldü, çox sağ olun. Çox sağ olun. Çox sağ oyunumuzun sonuna gəlib çatdıq. Bağışlayın tamaşaçılar. Əla pav oldu. Və bu qarşılaşmada Eldar Qasımov və Nigar Cəmal 3 hesabı ilə qələbə qazandı. Rəşad Mehdili ilə mənim mətbəyə təşəkkürümüzü bildiririk. Karol. Ay, sindirdim. Congratulations. Cahanlar, ən təmiz boşqabı, layihənin ən təmiz boşqabı, yəni belə şey olmamış dərlər. Nominasiyasına layiq görülürsünüz. Boşqabı da götürürəm evə. Oynayanda belə oynayırlar. Yəni. Çox sağ olun. Minnətdaram, çox sağ olun, təşəkkür edirəm. Bir də izləyicilərimizə, istərdim qonaqlarımızı bir daha təqdim edim. Onlara təşəkkür edərək Eldar Qasımov və Nigar Cəmal Azərbaycana Avroviziya musiqi yarışmasını qazandıran bizim... Sizin proqramımıza da birincilik gətirdik. Bizim proqramımıza da birincilik gətirəcəklər, yəqin ki, Ramalan, yəqin ki, Hüs Fahir. Axırıncılıq. Təşəkkür edirəm, alqışlayırıq Eldar və Nigarı. Rəşad Mehdili ilə Mehin Ümbətova. Həmşəri sağlaşın. Bir də bizi bilmək olmur, sabahı sağ. Bir də bilərik. Amma yaxşı oldu. Heç nə kəsməyəcəm Rəşad. Nə var, o da gələcək. Əminsən. Məncə çox şey kəsəcəksən. Məncə yox, özüm. Qabağından yemə, dördüncü buraxılış yekunlaşdı. Qonaqlarımıza, izləyəcəyimizə minnətdarlığımızı bildirik. Kanala abunə olmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın. Çalışın, qabağınızdan yeməyin. Nəsə qatıqlardırsa, baxışlayın.